gələ gərək gedəmək, bu il dağdan ay dincələm. Çəmən çiçəyək, çöl yadıma, düşüfdün at yeyran, at yeyran. Düşüfdün at yeyran, at yeyran, Abelə gərvənd yurdun ay, Məmməd ölən ay söylü. Novruz düşən ay, göl yadıma, düşüvdün at yeyran, at yeyran, düşüvdün at yeyran, at yeyran, düşüvdün. Əziz izləyicilər, iyul 2022-ci il tarixdə mən yenidən doğma kəndim Kəlbəcərin Zəylik kəndindəyəm. Sazım Zəylik kəndində şır-şır axan çayın sahilində dillənir. Sazın səsi çayın səsinə, çayın səsi sazın səsinə qarışıqdır. Da bundan xoşbaxtlıq nə ola bilər? Rəhmətli Sücayət Vah vardı yazırdı ki, bir gün gülə-gülə qayıdacaqdı ağlaya-ağlaya köçən Kəlbəcər. Əzizlərim, bunu rəhmətli Sücayət şeir xatirinə, qafiyə xatirinə yazmırdı. Ona əgah idi, sanki ona vəhlə gəlirdi ki, həqiqətən də günlərin birində haqq yerini alacaq. O ağlaya-ağlaya köçən Kəlbəcər gülə-gülə bu dağlara qayıdacaqdır. Ona görə də şairlər həqiqətən də Allaha yaxın insanlardılar. Allah onlara böyük istedad verib ki, onlar bu günü əvvəlcədən görürdülər və bizə təsəlli verirdilər. Nəhayət gəldik, bu cürə xoşbaxtlığa nail oldu. Gərək gedən bu il dağda dincələm. Çəmən çiçək çöl yadıma düşübdü. Gərvənd yurdu Məmməd ölən söydülü, Novruz düşən göl yadıma düşübdü. Bevrvət, ayaq yalın baş açıq, nə gəzirsən o dərədən belə çıx. Anam məni çağırdığı alaçıq şillələyən əl yadıma düşübdü. Beldə parıldayan ağ sənək, yaşıllıqda yüzrək çalan kəpənək, buz bulaqlı buz quz ehli piçənək, kövəl əhli yal yadıma düşübdü. Pay aparım çantasını doldurum,
Xan çobana bir bayatı çaldırım. Axşam üstü qəzəflənən ildirim, şaqqıldayan sel yadıma düşürdü. Gecem azdı yar anan, İlahi deney güzel göyçey, yar anana bülbül abidül, yar anana bülbül abidül, ben öldüm, ben öldüm. Tel yadıma düşündün acanan acanan, düşündün acanan acanan, ben öldüm, ben öldüm. Ay sıcayet, gecanmazdı yar anan, İlahiden güzel göyçeh yaranan, seher seher bulağ üstte daranan, bir ətirli tel yadıma düşüftü, ruhum şad olsun ay şair sücayet, mezarda rahat uyu, artık senin doğulduğun Kəlbəcər azaddı, əbədi bu dağlarda aşıqlar senin şiirlerini oxuyacaq, senin nəğmələrinə söz qoşacaq, telli saz dillənəcəkdir. Çok sağ ol, aşk yaşar, çok sağ ol.